Naxçıvan Beynəlxalq Havalimanında dövlətimizin başçısını Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov qarşıladı. Prezident İlham Əliyevə Naxçıvan Beynəlxalq Havalimanının yeni uçuş enmə zolağı haqqında məlumat verildi. Zolağın ümumi uzunluğu 3300, eni 60 metrdir. Yük götürmə qabiliyyəti 400 ton olan zolağın salınması zamanı yerli iqlim şəraiti və beynəlxalq tələblər nəzərə alınıb. Uçuş enmə zolağının navigasiya və işıqlandırma sistemləri müasir səviyyədə qurulub. Ərazidə peyk siqnallarını tənzimləyən yerüstü navigasiya sistemləri, çətin hava şəraitində təyyarələrin təhlükəsiz qəbulu və uçuşu üçün avtomatlaşdırılmış meteoroloji radiolokator quraşdırılıb. Radio rabitə vasitələri tamamilə yenilənib. Bu da yerli və beynəlxalq dəhlizlər üzrə hava şəraiti haqqında məlumatların operativ və dəqiq ötürülməsinə imkan verəcək. Naxçıvan Beynəlxalq Havalimanının yeni uçuş enmə zolağı ən müasir səviyyədə inşa olunur. Yeni zolaq daha böyük təyyarələrin qəbul olmasına imkan verəcək. Bu isə Naxçıvan Beynəlxalq Havalimanının strateji əhəmiyyətini daha da artırır. Prezident İlham Əliyev Naxçıvanda Əlahiddə Ümum Qoşun Ordusunun hərbi aerodromunun açılışında iştirak etdi. Əlahiddə Ümum Qoşun Ordusunun komandanı General Polkovnik Kərəm Mustafayev Prezident Ali Başkomandan İlham Əliyevə raport verdi. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, hərbi aerodrom kompleksi təqdimata hazırdır. Əlahiddə Ümum Qoşun Ordu Komandanı General Polkovnik Mustafayev. Salam Cənab Ali Başkomandan. Dövlətimizin başçısına məlumat verildi ki, ərazidə start komanda, təhlükəsizlik baxış, texniki nəzarət məntəqələri, aviasiya texnikalarının saxlanması üçün angarlar yaradılıb. Buradakı şərait bir daha təsdiqləyir ki, silahlı qüvvələrin idarə edilməsi sistemi kompleks şəkildə davam etdirilir və bu məsələdə Naxçıvan Muxtar Respublikasının müdafiəsi diqqət mərkəzində saxlanılır. Dövlətin Muxtar Respublikaya göstərdiyi güclü dəstək faktı Naxçıvanı özünü xarici təhdidlərdən tam müdafiə etmək iqtidarında olan bölgəyə çevirib. Təsadüfi deyil ki, 1992-ci ildə erməni silahlı birləşmələrinin işğal etdiyi Şərur rayonunun Günnüt kəndi 26 ildən sonra 2018-ci ildə ordumuzun nəzarət altına keçib. Əlahiddə Ümumqoşun ordunun əks həmləsi nəticəsində Xunut dağı və Ağbulaq yüksəkliyi, Qızılqaya dağı və Mehri dağ işğaldan azad edilib. Ümumilikdə 11 min hektara yaxın ərazi nəzarət altına alınıb. Bütün bunlar isə mətin ordumuzun qəhrəmanlığı sayəsində mümkün olub. Vətən müharibəsi başlayan kimi Naxçıvanın qəhrəman övladları da torpaqlarımızın işğaldan azad olunması üçün müqəddəs savaşa atıldı. Onlar torpaqlarımızın azadlığı uğrunda canlarından keçdilər. Prezident İlham Əliyev vətən müharibəsində həlak olan və Naxçıvan şəhər qəbristanlığında dəfn edilən Naxçıvan şəhərindən olan şəhidlərin məzarlarını ziyarət etdi. Naxçıvandakı Əlahiddə Ümumqoşun Ordunun xüsusi təyinatları zəfər yolunu Şuşada tamamlayaraq dəmir yumruğun parlaq qələbəsinin təmin edilməsində müstəsna qəhrəmanlıq göstəriblər. Bu, vətəni sevmək nümunəsi idi. Məhz bu sevgi bütün maniyələri qəhrəmanlıqla dəf etdi. Ordumuzun igidliyi sayəsində vətən müharibəsi Azərbaycan tarixinin ən parlaq qələbəsinə çevrildi və bu savaşda biz bir xalq olaraq birləşdik. Bizim qəhrəman övladlarımız vahid milli ideya uğrunda canlarından keçdilər. Xalqımız şəhidlər versə belə sınmadı. Böyük qələbənin timsalında xalqın həmrəyliyi, onun vətən işqi qalib gəldi. Sonra Prezident İlham Əliyev babası Əlirzə Əliyevin məzarını ziyarət etdi.
Prezident İlham Əliyev xalqımızın ümummilli lideri Heydər Əliyevin Naxçıvan şəhərinin mərkəzində ucaldılan abidəsini ziyarət etdi. Naxçıvan Muxtar Respublikasına səfəri çərçivəsində Prezident İlham Əliyev Asan Xidmət Mərkəzinin tikintisi ilə də maraqlandı. İnşasına ötən il başlanan mərkəzin tikintisi sürətlə davam edir. Qeyd edək ki, dövlət başçısının 2012-ci ilin iyulunda imzaladığı fərmanla Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyi və onun tabeliyində olan Asan Xidmət Mərkəzlərinin yaradılması müstəqillik tariximizdə informasiya kommunikasiya texnologiyalarının ən son nailiyyətlərinin istifadə olunduğu əsl yenilikdir. Asan xidmətin əhəmiyyətini artıran həm də onunla bağlı istihadların mərkəzində Azərbaycan vətəndaşının dayanmasıdır. Hazırda ölkədə 20 asan xidmət mərkəzi fəaliyyət göstərir. Onlardan 5-i Bakıda, digərləri isə regionlardadır. Asan xidmət mərkəzlərində müxtəlif dövlət orqanları, həmçinin özəl şirkət və müəssisələr tərəfindən ümumilikdə 320-dən çox. Asan kommunal mərkəzlərində isə 55 növ xidmət göstərilir. İndiyədək asan xidmət mərkəzlərinə 7 milyondan çox vətəndaşın 43 milyondan artıq müraciəti daxil olub. Keçirilən rəy sorğularına əsasən vətəndaşların xidmətlərdən məmnunluq əmsalı 99,5% təşkil edir. Azərbaycan xalçaçılıq sənəti tarixində Naxçıvan xalçaçılıq məktəbinin də özünə məxsus yeri və rolu var. Zəngin koloriti, təkrarsız naxışları və orijinal kompozisiyaları ilə seçilən Naxçıvan xalçaları Azərbaycan xalça sənətini ənənəvi naxış və elementləri, özünə məxsus rəng çalarları ilə daim zənginləşdirib. Tarixən Naxçıvanda xalqımızın qədim mədəniyyətini, məşğuliyyətini və həyat tərzini özündə əks etdirən dəyərli xalça nümunələri yaradılıb və bu sənət nəsildən nəsilə ötürülərək yaşadılıb. Prezident İlham Əliyev Muxtar Respublikaya səfəri zamanı Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Naxçıvan filialının açılışını etdi. Bugün də Muxtar Respublikada xalçaçılıq sənətinin inkişafına xüsusi diqqət yetirilir. Xalq yaradıcılığı növlərindən biri kimi yaşadılır və təbliğ olunur. Xalçaçılığı inkişaf etdirmək məqsədi ilə yeni istehsal müəssisələri yaradılır. Dövlət başçısının 2018-ci ilin fevralında imzaladığı Naxçıvan şəhərində xalça istehsalı emalat xalansının tikintisi, təchizatı və infrastrukturunun yaradılması ilə bağlı tədbirlər haqqında sərəncamına əsasən Naxçıvan xalça istehsalı emalat xalansı, Naxçıvan regional yun və təbii boyaq bitkilərinin tədarükü məntəqəsi fəaliyyətə başlayıb. 2019-cu ildə burada 27 ton, ötən il 55 ton olmaqla ümumilikdə 82 ton yun tədarük edilib. Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Naxçıvan filialında isə 60-dan çox insan işlə təmin olunub. Daha sonra Prezident İlham Əliyev mərkəzi hospitalın açılışında iştirak etdi. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, Naxçıvan Hərbi Qarnizonunun mərkəzi hospitalı təqdimata hazırdır. Əlahiddə Ümumi Qoşun Ordu Komandanı General Polkovnik Mustafayev. 2013-cü ildən əlahiddə Ümumi Qoşun Ordunun tabiçiliyinə verilən Naxçıvan qarnizonu mərkəzi hospitalı üçün tikilmiş yeni bina 5 mərtəbəlidir. Müasir tibbi avadanlıqla təchiz edilən 290 çarpayılıq hospital 1 stasionar şöbəni, 11 stasionar və 13 yardımcı bölməni əhatə edir. Naxçıvan Muxtar Respublikasında yaradılan yeni müəssisələrdən biri də süni mayalanma mərkəzidir. Dövlət başçısının 2018-ci ilin fevralında imzaladığı Naxçıvan Muxtar Respublikasında heyvandarlığın inkişafı ilə bağlı əlavə tədbirlər haqqında və 2019-cu ilin noyabrında imzaladığı Naxçıvan Muxtar Respublikasında süni mayalanma mərkəzinin yaradılması ilə bağlı tədbirlər haqqında sərəncamına əsasən yaradılan mərkəzin tikintisi 2 hektar ərazidə aparılıb.
Burada inzibati bina, karantin binası, baytarlıq klinikası, laboratoriya otağı, toxum alma sahəsi, tövlə, yem ambarı, açıq havada yem saxlama sahəsi yaradılıb. Mərkəzin fəaliyyətə başlaması yeni iş yerlərinin yaradılmasına da geniş imkanlar açıb. Bu da Naxçıvan Muxtar Respublikasında iqtisadiyyatın bütün sahələri kimi kənd təsərrüfatının inkişafının da daim diqqət mərkəzində saxlanılmasının nəticəsidir. Burada aqrar sahənin inkişafı istiqamətində aparılan islahatlar kənd təsərrüfatının bitkiçilik və heyvandarlıq, eləcə də emal sənayesinin inkişafına səbəb olub. Muxtar Respublikada ərzaq təhlükəsizliyinin təmin olunması sahəsində görülən tədbirlər sırasında heyvandarlığın inkişafı mühüm yer tutur. Damazlıq işinin düzgün qurulması və cins tərkibinin yaxşılaşdırılması diqqətdə saxlanılır. Səmərəli metod kimi süni mayalanma tədbirlərinə geniş yer verilir. Müasir yol infrastrukturunun yaradılması Naxçıvan Muxtar Respublikasında həyata keçirilən sosial-iqtisadi islahatların tərkib hissəsidir. Çünki rahat və abad yol dayanıqlı iqtisadi inkişafı təmin edən əsas vasitədir. Son illərdə Muxtar Respublikada müasir standartlara uyğun avtomobil yolları salınıb. Mövcud yol nəqliyyat kompleksi təkmilləşdirilib. Yeni körpülər tikilib. Prezident İlham Əliyev Culfa Ordubad magistral avtomobil yolunun açılışını etdi. Uzunluğu 50 kilometr olan Culfa Ordubad magistral avtomobil yolunun 39 kilometri 2 zolaqlı, 11 kilometri isə 4 zolaqlıdır. Magistral yolda 4 yeni körpü tikilib, 6 körpü isə yenidən qurulub. Yolun üzərində 101 su keçidi quraşdırılıb, su aparıcı kanallar çəkilib. Yolun tikintisi Prezident İlham Əliyevin Naxçıvan Muxtar Respublikasında Culfa Ordubad magistral avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında və Culfa Ordubad avtomobil yolunun yenidən qurulması ilə bağlı tədbirlər haqqında sərəncamlarına əsasən inşa olunub. Ordubad su elektrik stansiyasının inşası uğurla davam etdirilir. Bu stansiyanın istifadəyə verilməsi Muxtar Respublikanın sosial iqtisadi inkişafında mühüm rol oynayacaq. Görülən işlərlə tanış olmaq üçün Prezident İlham Əliyev bura gəlir. Son illərdə yeni elektrik stansiyalarının tikilib istifadəyə verilməsi Naxçıvanın etibarlı enerji təminatına imkan verib. Bunun nəticəsidir ki, Muxtar Respublikada enerji təhlükəsizliyi tam təmin edilib. Bir zamanlar yalnız idxal hesabına elektrik enerjisinə olan tələbatını ödəyən Naxçıvanda daxili istehsal hesabına ixrac potensialı yaranıb. Bütün yaşayış məntəqələri fasiləsiz və dayanıqlı elektrik enerjisi ilə təchiz edilib. Naxçıvana səfəri çərçivəsində Prezident İlham Əliyev Ordubad su elektrik stansiyasının tikintisi ilə də tanış oldu. Araz çayı üzərində tikilən Ordubad su elektrik stansiyasının gücü 36 megavatdır. Stansiya üçün tutumu 1,5 milyon kubmetr olan su ambarı inşa olunub. Hidroqovşağın əsas qurğularının tərkibinə elektrik stansiyası, tənzimləyici bənd, su qəbul edici qurğu, çökətmə hovuzu, derivasiya kanalı, yükləmə hovuzu daxildir. Bəndin uzunluğu 235 metr, hündürlüyü 12 metrdir. Derivasiya kanalının bir hissəsində işlər artıq tamamlanıb, tənzimləyici bənddə isə ümumi işlərin 80% görülüb. Su elektrik stansiyasında orta illik elektrik enerjisi istehsalı 190 milyon kilovat saat nəzərdə tutulur. Uzun illərdir mənfur qonşularımızın fitnəkarlığı ucbatından blokada şəraitində yaşamasına baxmayaraq, Naxçıvan Muxtar Respublikasında sosial layihələrin icrası bir an belə səngiməyib. Ordubad rayon mərkəzi və ətraf kəndlərin içməli su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsi də bu qəbildəndir. Prezident İlham Əliyev Ordubad şəhərinə və ətraf kəndlərə suyun verilməsi mərasimində iştirak etdi. Layihə üzrə içməli su mənbəyi kimi 5 subartezyan quyusu qazılıb, su təmizləyici qurğular kompleksi inşa olunub. Subartezyan quyularından kompleksə təzyiqli boru xətti çəkilib. Kompleksə su təmizləyici qurğu, nasos stansiyası, xam və təmiz su anbarları daxildir. Su təmizləyici qurğu gün ərzində 11 min kubmetr su təmizləmə gücünə malikdir. İş prosesi tam avtomatlaşdırılıb. Su anbarlarının səviyyəsinə, suyun sərfinə, təzyiqinə, elektrik keçiriciliyinə və bulanıqlığına idarə etmə otağında quraşdırılmış kompüterlə nəzarət olunur. Subartezyan quyularından kompleksə daxil olan su azon qurğusu vasitəsilə dezinfeksiya olunaraq xam su anbarlarına ötürülür. Mexaniki filtrlərdə təmizlənib anbarlara yığılır. Sonra paylayıcı su anbarına vurulur. Şəbəkənin bir hissəsinə isə öz axını ilə verilir. Beləliklə, layihənin icrası sayəsində Ordubad şəhərində və Şəhriyar qəsəbəsində ümumilikdə 13.500 sakin beynəlxalq tələblərə cavab verən təmiz içməli su ilə təmin olunacaq.
Sonra Prezident İlham Əliyev Naxçıvan İctimaiyyətinin nümayəndələri ilə görüşdü. Salam əleyküm. Təbrik edirəm sizi. Ordubad şəhərinin içməli suyla təmin edilməsi istiqamətində önəmli addımlar atıldı. Artıq Ordubad şəhərinə də təmiz içməli su verilir. Artıq şəhər sakinləri və Şəhriyar qəsəbəsinin sakinləri bundan istifadə edirlər. Çox əlamətdar hadisədir. Bütün ölkəmizdə olduğu kimi Naxçıvan Muxtar Respublikasında da içməli su ilə təminat həmişə problemli idi. Və son illər görülmüş işlər nəticəsində demək olar ki, ölkə üzrə bütün əksər şəhərlərdə bu layihələr icra edildi. Bir neçə şəhər qalıb ki, orada da yaxın gələcəkdə içməli su layihələri, kanalizasiya layihələri icra ediləcək. Və şəhərim ki, Naxçıvan Muxtar Respublikasında artıq bir neçə şəhər içməli su və kanalizasiya şəbəkəsi ilə təmin edilib. Naxçıvan şəhəri, Şərur, Şahbuz, Cülfa, indi də Ordubad şəhəri. Və növbəti mərhələdə daha üç şəhər, Kəngərli, Babək və Sədərək içməli su layihələri o şəhərlərdə də icra ediləcək və beləliklə içməli su ilə təminat artıq 100% təşkil ediləcək. Necə ki, vaxtı ilə təbii qazla təminat 100% çatdı, elektrik enerjisi ilə və içməli su layihələri də artıq 100% Naxçıvan Muxtar Respublikasında bir neçə ildən sonra həll olunacaq. Və yollar, bu da infrastruktur layihələri arasında xüsusi yer tutan bir layihələrdir. Bugün artıq yeni çəkilmiş Cülfə-Ordubad yolu ilə Ordubad şəhərinə gəldim. Və yol şəbəkəsinin qurulması istiqamətində də demək olar ki, bütün şəhərlər arası layihələr başa çatıbdır. Bu gözəl hadisə münasibəti ilə sizi təbrik edirəm. Bugün ölkəmizin həyatında xüsusi bir gündür. Ulu Öndərin doğum günüdür. Və bugün də Naxçıvanda olmağımın əlbəttə ki, səbəbi var. Tarixi zəfərdən sonra Ulu Öndərin birinci doğum günüdür. Və bugün mən mütləq Ulu Öndərin vətənində olmalıydım. Və burada Naxçıvan Muxtar Respublikasında bir çox önəmli tədbirlərdə iştirak elədim, açılışlarda iştirak elədim. Respublika inkişaf edir, çiçəklənir, bütün məsələlər öz həllini tapır. Təhlükəsizlik, sosial-iqtisadi inkişaf, sənaye, kənd təsərrüfatı, infrastruktur. Və bundan sonra da bu yolla biz gedəcəyik ki, ölkəmizin hər bir yerində, əlbəttə ki, bizim tarixi diyarımız olan Naxçıvan Muxtar Respublikasında İşlər həmişə yüksək səviyyədə görülsün, aparılsın, insanlar daha da yaxşı yaşasınlar və ölkəmiz daha da güclənsin. Bir daha sizi təbrik edirəm. Sonra İctimaiyyət adından Cəbi Quliyev çıxış edərək Naxçıvanda davamlı inkişafın təmin edildiyini vurğuladı və buna görə Naxçıvan İctimaiyyət adından Prezident İlham Əliyevə dərin təşəkkürünü bildirdi. O, 44 günlük vətən müharibəsində torpaqlarımızın işğaldan azad edilməsinin dövlət-xalq birliyinin əyani ifadəsi olduğunu dedi. Vurğuladı ki, bu qələbə nəqliyyat dəhlizinin açılması hesabına Naxçıvan Muxtar Respublikasının 30 illik blokadasına son qoyacaq. O da bildirildi ki, ölkəmizdə həyata keçirilən inkişaf strategiyası Muxtar Respublikanda əhatə edib. Naxçıvan özünün ərzaq, enerji, müdafiə və informasiya təhlükəsizliyinə nail olub. Belə ki, Muxtar Respublikada ordu quruculuğuna xüsusi diqqət yetirilib. Yeni hərbi obyektlər istifadəyə verilib. Ordu hissə və birləşmələrinin maddi-texniki bazası möhkəmləndirilib. Şəxsi heyətin döyüş qabiliyyəti artırılıb. Prezident İlham Əliyevin bu səfəri zamanı istifadəyə verilən obyektlər də ölkəmizdə insan amilinə verilən yüksək dəyərin ifadəsidir və Naxçıvanın daha da inkişafında mühüm rol oynayacaq.
Naxçıvan Muxtar Respublikasına səfəri zamanı Prezident İlham Əliyev Ordubad dəmir yolu stansiyasında aparılmış yenidən qurma işləri ilə tanış oldu. Muxtar Respublikada aparılan quruculuq işləri dəmir yolu sistemini də əhatə edib. Sərnişin vağzalı binaları, inzibati və texniki binalar yenidən qurulub. Müasir dəmir yolu infrastrukturu, hər tərəfli iş və xidmət şəraiti yaradılıb. İnfrastrukturun daim yenilənməsi, xidmətin səviyyəsini yüksəldirməsi dəmir yolu nəqliyyatından istifadə edənlərin sayını artırıb. Dəmir yolu təsərrüfatında aparılan quruculuq işlərinin davamı olaraq, Ordubad sərnişin vağzalı və yol sahəsi üçün yeni inzibati binalar tikilib. Stansiyanın idarə etmə mərkəzi, yük ambarı və yarım stansiya binası əsaslı şəkildə yenidən qurulub. Stansiyanın ikinci qəbul göndərmə yolu, sərnişin platformaları da yenilənib. Sonra Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibə verdi. Salam, cənab Prezident, xoş gördük sizi. Salam. Cənab Prezident, bugün siz Naxçıvan Muxtar Respublikasına səfər etdiniz və bir sıra sosial və iqtisadi obyektlərin açılışında iştirak etdiniz. Təəssüratlarınızı bilmək istərdim. Təəssüratlarım çox müsbətdir. Hər zaman Naxçıvanda olanda, burada inkişafı görəndə çox sevinirəm. Bu mənim Naxçıvana 15-ci səfərimdir və hər səfər çərçivəsində bir çox obyektlərin açılışında iştirak edirəm. Naxçıvan sürətli inkişaf edir, bütün istiqamətlər üzrə işlər müsbət istiqamətdə gedir. Bugün bir neçə infrastruktur layihəsinin açılışında iştirak eləmişəm. O cümlədən Ordubad şəhərində içməli su və kanalizasiya layihəsinin istifadə verilməsini qeyd eləmişik. Yollarla bağlı, elektrik təchizatı ilə bağlı, qazlaşma ilə bağlı bütün istiqamətlər üzrə Muxtar Respublikada işlər məni çox sevindirir. Təkcə onu demək kifayətdir ki, qazlaşmanın səviyyəsi artıq 100% çatıb. Elektrik enerjisi ilə təchizat 100% çatıb və Naxçıvanda çox böyük enerji potensialı yaranıb. Və vaxtı ilə Naxçıvanda işıq yox idi, enerji yox idi. Azərbaycandan gələn xətlər də Ermənistan tərəfindən kəsilmişdi. İndi isə Naxçıvan özünü tam elektrik enerjisi ilə təmin edir və bərpa olunan mənbələr hesabına. Bu da çox önəmlidir, çünki bu Naxçıvanın gözəl təbiətinə və ekoloji vəziyyətinə bir tövhə kimi qəbul edilməlidir. Bütün şəhərlər artıq magistral yollarla bir-birinə bağlanıbdır və Naxçıvanda olan hər bir insan bunu görür və yollar da çox keyfiyyətlə tikilir, çünki mən bu yolların açılışlarında iştirak eləmişəm. Bəzi yollar çoxdan istismara verilib, amma buna baxmayaraq keyfiyyət də yerindədir. İçməli su layihələri bütün şəhərləri əhatə edir. İndi 3 şəhərdə bu layihələr icra ediləcək və beləliklə tamamilə bu məsələdə öz həllini tapacaq. Sənaye potensialı inkişaf edir, artır. Naxçıvan Muxtar Respublikası son 20 il ərzində iqtisadi artımın templərinə görə rekordsmen bölgədir. Ümumi daxili məhsul 10 dəfədən çox artıbdır. Kənd təsərrüfatı ilə bağlı görülmüş işlər nəticəsini verməkdədir. Bugün süni mayalanma mərkəzinin açılışında oldum. Bildirməliyəm ki, ölkəmizdə cəmi 2 mərkəz var. Biri Göygöldə, biri də Naxçıvanda və əminəm ki, bu mərkəzin fəaliyyəti nəticəsində yaxın 4-5 ildən sonra Naxçıvanda sütçülük sahəsində artıq bütün işlər tamamlanmış olacaq və südlə də Naxçıvan özünü necə ki əsas digər ərzaq məhsulları ilə təmin edir, edəcəkdir. Yəni, bütün bunlar inkişafın təzahürüdür. Eyni zamanda bugün Asan Xidmət Mərkəzinin tikintisi ilə tanış oldum. Bu da ictimai xidmətlər sahəsində çox önəmli bir təsisatdır və ölkəmizdə hal-hazırda 7 mərkəz tikilir, o cümlədən Naxçıvanda və onlar istifadə veriləndən sonra asan xidmət mərkəzlərinin sayı 27-yə çatacaq. Ölkəmizdə hal-hazırda dost mərkəzləri yaranır və artıq göstəriş vermişəm ki, Naxçıvanda da dost mərkəzi yaransın və sosial təminat sahəsində də
pensiya təminatı sahəsində də bu da növbəti bir bizim uğurlu addımımızdır, milli brendimizdir. Naxçıvanın çox böyük turizm potensialı var və bugün yeni uçuş enmə zolağının açılışını qeyd etdik və turistlərin Naxçıvana gəlməsini biz stimullaşdırmalı. Əlbəttə pandemi ilə əlaqədar bütövlükdə turizm sektoru tənəzzülə uğrayıb, amma pandemiyadan sonra əminəm ki, Naxçıvana gəlmək istəyən xarici qonaqların sayı daha da artacaq. Bir sözlə, Respublika hər tərəfli inkişaf edir və bugün Naxçıvan ölkəmizin ən inkişaf etmiş bölgələrindən biridir. Əminəm ki, bu liderliyi bundan sonra da Naxçıvan saxlayacaqdır. Cənab Prezident, bugün eyni zamanda hərbi aerodrom və hərbi hospitalın açılışı oldu. Ümumiyyətlə, Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyinin təmin olunmasında bu iki obyekti necə qiymətləndirir fəaliyyətə başlamasına? Əlbəttə, Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyinin təmin edilməsində və hərbçilərin xidmət və məişət şəraitinin yaxşılaşdırılmasında bu obyektlərin böyük önəmi var. Çünki hərbçilərin indi xidmət şəraiti yaxşılaşır, yeni hərbi hissələr tikilir. Naxçıvanda son illər ərzində demək olar ki, bütün hərbi hissələr yenidən quruldu və bir çox hissələr, olmayan hissələr yaradılmışdır. Və Naxçıvan Qarnizon Mərkəzi Hospitalının açılışı da əlamətdar hadisədir. Çünki Naxçıvan Muxtar Respublikasının ən böyük tibb müəssisəsidir. Mərkəzi xəstəxanadan da böyükdür çarpayların sayına görə və eyni zamanda hərbi aerodromun açılması Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyinin təmin edilməsində xüsusi yer tutur. Ümumiyyətcə deyə bilərəm ki, Naxçıvanın müdafiə potensialının möhkəmlənməsinə həmişə böyük diqqət göstərilib. Təsadüfi deyil ki, mənim göstərişimlə Naxçıvanda ümum qoşun əlahiddə ordu yaradılmışdır və ordu ən müasir silah və texnika ilə təchiz edilmişdir. Və bugün Naxçıvan ordusunda olan hərbi texnika, deyə bilərim ki, bəzi qabaqçıl ölkələrdə olan texnikadan bəlkə də üstündür, çünki ən müasir, ən son texnologiya, əsaslanmış texnika Naxçıvana gətirilir. Və deyə bilərəm ki, bütövlükdə Azərbaycan ordusuna xaricdən gətirilmiş texnikaların böyük əksəriyyətinin nümunələri Naxçıvan Muxtar Respublikasında mövcuddur. Və əlbəttə ki, Naxçıvan qoşun əlahiddə ordusunun döyüş qabiliyyəti də yerindədir və uğurlu günlük əməliyyatı 3 il bundan əvvəl keçirmiş əməliyyat bunun bariz nümunəsidir. O əməliyyat Ermənistanda hakimiyyət dəyişikliyinə təsadüf etdi. Ona görə hakimiyyətə gəlmiş yeni iqtidar bunu bir növ örtbastır eləməyə çalışdılar. Biz də heç üstünü vurmadıq, çünki bizə hansısa təbliğat yox, bizə real iş lazımdır. Biz çox önəmli strateji yüksəklikləri Ermənistan ordusundan təmizlədik, o yüksəkləri əldə etdik. Bu yüksəkliklər imkan verdi ki, strateji kommunikasiyalara biz artıq tam nəzarət edirik və Ermənistandan Dağlı Qarabağa gedən yola da nəzarət edirik və 2-ci Qarabağ müharibəsində bu yola nəzarət imkanlarımız bizə bir çox informasiyanın əldə edilməsində köməklik göstərdi. Və əlbəttə ki, qarşı tərəf bilir ki, istənilən vaxtda bu kommunikasiyalar, bizim nəzarətimizdə olan kommunikasiyalar kəsilə bilər. Və əlbəttə ki, öz addımlarını buna uyğun aparmalıdır günlük əməliyyatı. Biz də dediyim kimi bunun üstünü vurmaq istəmədik, amma ondan sonra Ermənistanın artıq devrilmiş hakimiyyətin jurnalist nümayəndələri gedib bizim yeni postlarımızı çəkib, bunu internet qoyubdu, paylaşıbdı və ondan sonra Ermənistanda hay-küy qalxdı və mən onda dedim ki, biz də niyə gizlətməliyik
tapşırıq verdim ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisi sədrinə ki, siz də məlumat verin, çəkiliş qrupu göndərin və çəkiliş qrupu getdi, həmən o yüksəklikləri gördü. Yəni günlük əməliyyatı Naxçıvan ordusunun potensialını göstərdi, Azərbaycan ordusunun potensialını göstərdi və ikinci Qarabağ müharibəsində Naxçıvan ordusunun hərbiçiləri fəal iştirak etmişdilər. Həm xüsusi təyinatlar, həm digər birləşmələrin hərbiçiləri və şəhidlər vermişlər, böyük fədakarlıq göstərmişlər. Və bilirsiniz ki, Naxçıvandan Bakıya xüsusi qruplar gətirilmişdi. Eyni zamanda onu da mən bildirməliyəm. Yəni bildirə bilərəm artıq ki, eyni zamanda Naxçıvan ordusunda olan silahların, sursatların bir hissəsi də Bakıya gətirilmişdir və cəbhə bölgəsinə göndərilmişdir. İndi biz həmən o silah sursatların ehtiyatlarını təmin edirik, ancaq bu da olub. Ona görə Naxçıvan Muxtar Respublikasının həm Respublikanın hüdudlarının müdafiə edilməsində və ümumiyyətcə ölkəmizin ordu potensialının güclənməsində çox böyük rolu var. Və hər zaman Naxçıvan lazımı dərəcədə müdafiə olunacaq. Cənab Prezident, bugün siz eyni zamanda Ordubad dəmir yolu stansiyasında yaradılan şəraitlə tanış oldunuz və adını elə siz özünüz qoyduğunuz Zəngəzur dəhlizinin həyata keçirilməsində bu stansiyanın rolu necədir? Ümumiyyətlə, işlərin gedişi ilə bağlı nə deyə bilərsiniz? Mən təsadüfən Ordubad dəmir yolu stansiyası ilə tanışlığa gəlməmişəm, çünki bunun da çox böyük mənası var, rəmzi mənası var. Bu yaxınlarda buradan hardasa 50-60 kilometr uzaqlıqda yerləşən Mincivan qəsəbəsinin dağılmış, ermənilər tərəfindən dağılmış dəmir yolu stansiyasında baxış keçirdim. Orada dəmir yolu mövcud deyil. Mənfur düşmən bütün deməli dəmir yolun infrastrukturunu dağıdıbdır, talan edibdir. Və orada bir mərkəz olacaq, burada bir mərkəz olacaq və Zəngilanı Naxçıvanla ayıran cəmi 40 kilometrlik Zəngəzur dəhlizidir, hansı ki açılmalıdır və açılacaqdır. Və bildiyiniz kimi 10 noyabr birgə bəyanatda bu təsbit edilib. Ondan sonra fəaliyyət göstərən Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərinin müavinləri səviyyəsində keçirilmiş işçi qrup iclaslarında da artıq bu məsələ ilə bağlı çox ciddi addımlar atılır və əminliklə deyə bilərəm ki, dəmir yolu dəhlizi açılacaqdır. Heç kimdə bu haqda şübhə olmasın və əlbəttə ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək. Bildiyiniz kimi, Horadiz-Ağbənd dəmir yolunun təməl daşını mən qoydum. Burada çatışmayan 15-16 kilometrlik hissə inşa ediləcəkdir. Ordubaddan Ermənistan sərhədinə qədər və Naxçıvan dəmir yolu fəaliyyət göstərir. İndi həm sərnişinlər, həm yük daşımalar həyata keçirilir. Yəni, Azərbaycan ərazisində Horadiz-Ağbənd dəmir yolu tikiləndən sonra bütün infrastruktur yaradılacaqdır. O ki, qaldı Ermənistan ərazisində olan hissəyə, bildiyiniz kimi Ermənistan dəmir yolları anlayışı yoxdur. Rusiya dəmir yolları bütün Ermənistan dəmir yollarına sahibdir. Ona, deməli, məxsusdur Ermənistan dəmir yolları. Ona görə biz bu məsələni daha çox Rusiya tərəfi ilə müzakirə edirik. Və Şərqi Zəngəzur bölgəsində yerləşən Zəngilanı bizim qədim torpağımız olan Qərbi Zəngəzurla və ondan sonra Ordubad vasitəsilə, Naxçıvanla və Türkiyə ilə birləşdirmək bizim növbəti tarixi nailiyyətimiz olacaqdır. Və əminəm ki, bu olacaqdır. Məndə heç bir şübhə yoxdur. Və bir də demək istəyirəm ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək və əlindən gələni edəcək ki, bu layihənin həyata keçirilməsində heç bir problem olmasın. Cənab Prezident, bugün ölkəmizin həyatında çox tarixi və əlamətlər bir gündür. Bugün Ulu Öndərin doğum günüdür. Siz bugün səhər Ulu Öndərin məzarını ziyarət etmişsiniz. Burada Naxçıvanda isə babanızın məzarını ziyarət etmişsiniz. İstəyinizi istərdik bölüşəsi bizimlə.
Bilirsiniz, tarixi zəfərdən sonra bu atamın birinci doğum günüdür. Ona görə mən hesab etdim ki, ənənəvi olaraq onun məzarını ziyarət edəndən sonra onun vətəninə gəlim, Naxçıvana gəlim. Hesab edirəm ki, bu səfərin çox böyük rəmzi mənası var. Mən qeyd etdiyim kimi 15-ci dəfədir ki, Naxçıvana gəlirəm, amma ilk dəfə mayın 10-da Naxçıvandayam və bu doğum günündə mütləq burada olmalıydım. Və babam Əlirza Əliyevin məzarını ziyarət etdim. Əlirza Əliyev və mənim nənəm İzzət xanım Azərbaycan xalqına dahi şəxsiyyət bəxş etmişdilər. Heydər Əliyev kimi dahi şəxsiyyət bəxş etmişdilər ki, nəinki Azərbaycan hüdudları çərçivəsində, dünya miqyasında böyük hörmət qazanmış və müstəsna xidmətlər olmuş şəxsiyyətdir Heydər Əliyev. Və Heydər Əliyev həyatda nə əldə edibsə, öz biliyi, bacarığı, zəkası və fədakarlığı nəticəsində əldə edib. Və bütün dövrlərdə xalqımıza ləyaqətlə xidmət edib. Məhz onun rəhbərliyi altında Azərbaycan 70-ci illərdə ayağa qalxdı. Ən geridə qalmış müttəfiq Sovet Respublikasından ən qabaqcıl Respublikaya ucaldı. Onun rəhbərliyi altında, bax, burada Naxçıvanda Naxçıvanlar erməni işğalının qabağını ala bildilər. Çünki mənfur düşmənin niyyətləri də, məhz siyasəti də o idi ki, Naxçıvanı da işğal etsinlər. Bu artıq onların növbəti işğal planı çərçivəsində idi. Və bu təhlükə var idi, bu təhlükə çox ciddi idi. Azərbaycana o vaxt heç kim kömək eləmirdi və Azərbaycanın ordusu yox idi, silahlı qüvvələri yox idi. Naxçıvan Muxtar Respublikası Azərbaycanın əsas hissəsi ilə deməli, əlaqəni itirmişdi. Ermənilər Naxçıvanı blokadaya almışlar. Üç tərəfdən Naxçıvan Ermənistanla əhatə olunur. Və belə bir vəziyyətdə Naxçıvanı qorunmaq, müdafiə etmək və düşməni yerinə oturtmaq Ulu Öndərin müstəsna xidmətlərindən biridir. Və əlavə də deməliyəm ki, o vaxt hakimiyyətdə olan AXC müsabiqə cütlüyü bütün imkanları səfərbər etmişdi ki, Naxçıvanda Heydər Əliyevi devrilsinlər, öz deməli, marionetlərini gətirsinlər və faktiki olaraq Naxçıvanı da ermənilərə bağışlasınlar. Onlar buna da hazır idilər, təki Heydər Əliyev faktoru Azərbaycan siyasətindən götürülsün. Ancaq Ulu Öndərin qətiyyəti, cəsarəti, siyasi müdrikliyi, Naxçıvanların fədakarlığı bütün bu planları ermənilərin və AXC müsabiqə planlarını alt-üst etmişdir və Naxçıvanı Heydər Əliyev qorumuşdur. Necə ki, ondan sonra Azərbaycanı böyük bəlalardan qoruya bildi. 93-cü ildə ölkəmiz demək olar ki, parçalanırdı, vətəndaş müxaribəsi gedirdi və məhz Heydər Əliyevin fəaliyyəti nəticəsində biz bu ağır sınaqdan üzü ağ çıxa bildik və məhz bugünkü zəfər, bax, o vaxt o zəfərin təməli qoyulmuşdur. Və bugün burada olmağımın xüsusi rəmzi mənası var. Naxçıvan bizim əziz diyarımızdır, Heydər Əliyevin vətənidir. Hər bir azərbaycanlı üçün əziz doğma diyardır və Naxçıvanın inkişafı, çiçəklənməsi artıq reallıqdır. Bu reallığı biz özümüz yaratmışıq və bugün Ulu Öndərin xatirəsinə verilən ən böyük diqqət məhz özünü, bax, bu inkişafda təcəssüm etdirir. Cənab Prezident, növbəti sual Dağlıq Qarabağla bağlıdır. Bəzi ölkələr və xarici idarələr deyirlər ki, Dağlıq Qarabağ münaqişəsi həll olunmalıdır. Siz dəfələrlə qeyd edibsiniz ki, Dağlıq Qarabağ münaqişəsi artıq həll olunubdur. Bu cür bəyanatlara sizin münasibətinizi bilmək istərdim. Mən bir də demək istəyirəm ki, dəfələrlə bunu demişəm müharibədən sonra ki, Dağlıq Qarabağ münaqişəsi həll olunub. Azərbaycan bu münaqişəni tək başına həll edib, həm döyüş meydanında və ondan sonra masa arxasında.
döyüş meydanında kazanılmış qələbə düşməni məcbur etdi ki, ağ bayrağı qaldırsın və təslim olsun, kapitulyasiya aktına imza atsın və noyabrın 10-da imzalanmış sənəd məhz Ermənistanın kapitulyasiya aktıdır. Azərbaycan ərazisində Dağlı Qarabağ adlı ərazi vahidi yoxdur. Münaqişə öz həlini tapıb və hesab edirəm ki, bu məsələyə qayıtmaq əbəsdir. Hər halda müharibədən sonra keçən dövr ərzində bunu göstərir. Əgər kimsə hesab edir ki, Dağlı Qarabağ münaqişəsi həll olunmayıb, bu onun öz problemidir, bir. İkincisi, bu çox təhlükəli yanaşmadır. Əgər bu münaqişə həll olunmayıbsa, onda bu münaqişənin həlli necə olmalıdır? O deməkdir ki, noyabrın 10-da imzalanmış bəyanat qüvvəsini itirib. Yəni, mən bunu belə başa düşə bilərəm. Noyabrın 10-da faktiki olaraq de-facto münaqişənin həlli ilə bağlı sənəd imzalandı. Və bu təkcə atəşkəs haqqında sənəd deyil. Bəziləri bunu belə qələmə vermək istəyir. Açsınlar gözlərini, baxsınlar orada neçə maddə var. Atəşkəs haqqında sənəddə bir maddə olur, atəşkəs və zalam. Orada bir çox maddələr var. Bir çox məsələləri əhatə edən məsələlər var. O cümlədən kommunikasiyaların açılması. Münaqişə həll olunmayıbsa, hansı kommunikasiyaların açılmasından söhbət gedə bilər? Münaqişə həll olunmayıbsa, nə üçün onda Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri görüşürlər, razıqa gəlirlər? Əgər münaqişə həll olunmayıbsa, münaqişə həll olunub. Bu bir. Və hesab edirəm ki, bu məsələ ilə məşğul olmuş tərəflər və bu məsələ ilə məşğul olmaq istəyən, bilmirəm nəyə görə, ölkələr bunu nəzər alsınlar. Çünki bəzən buradan dünyanın o başında yerləşən ölkələr bizim münaqişə ilə bağlı, yaxud da ki, Azərbaycanda gedən proseslərlə bağlı bəyanatlar verirlər. Bu qəbul edilməzdir. Məsəl üçün, Kanadanı mən misal gətirə bilərəm. Bu yaxınlarda mənə məlumat verildi ki, Kanadanın Xarici İşlər Nazirliyi Azərbaycanla bağlı, bizim daxili işlərimizlə bağlı bəyanat verir. Nə haqqı var? Kim buna belə bir haqq verir? Özünü nə sayır Kanada? Bəlkə bu super dövlətdir, biz bilməmişik. Bu bəlkə ikinci Lüksemburqdur, ikinci super dövlət yaranır, bu bilməmişik. Otursun, öz işləri ilə məşğul olsun. Fransa Xarici İşlər Nazirliyinin bəyanatını da mən rədd edirəm. Bu qəbul edilməzdir. Biz dəfələrlə Fransa tərəfinə öz iradlarımızı bildirmişik ki, əl çəkin bizdən. Gedin, öz işləri ilə məşğul olun. Yoxsa Fransa Senatının sədri gəlir İrəvana, orada bəyanat verir ki, Fransa Senatı Dağlı Qarabağı tanıyacaq. Biz Fransanın hökumət orqanlarına bu məsələ ilə müraciət edəndə, öz etirazını bildirəndə bizə deyirlər ki, fikir verməyin, bu qanunvericilik orqanıdır, hakimiyyətin mövqeyini əks etdirmir. Yaxşı, bəs Xarici İşlər Nazirliyi, o da mı əks etdirmir hökumətin mövqeyini? Bu nə bəyanatlardır? Keçsinlər, öz işləri ilə məşğul olsunlar. Bu, hərbi qənimət parkı ilə Azərbaycana qarşı aparılan çirkin kampaniya son qoyulmalıdır. Fransa muzeyində Əl-Cəzair Milli Müqavimət Hərəkatının öndərlərinin, öldürülmüş öndərlərinin kəllələri nümayiş etdirilir. Bir gedin, baxın, güzgüyə baxın. Neçə dəfə mən bunu deməliyim? Jurnalistlərə, xarici jurnalistlərə deməliyəm, xarici siyasətçilərə deməliyəm. Mən deyəcəm, mən susmayacağım. Amma onlar da öz işləri ilə məşğul olsunlar, öz problemləri içində çabalayırlar. Min cürə problemləri var. Azərbaycanda bütün proseslər müsbət istiqamətdə gelir. Ona görə bir də demək istəyirəm ki, əgər bütün ölkələr öz işləri ilə məşğul olsalar və bizim işimizə müdaxilə etməyə cəhd göstərməsələr, işlər yaxşı gedəcək və bizim münasibətlərimizdə heç bir problem olmayacaq. O ki, qaldı ki, bəzi siyasətçilər Dağlı Qarabağın olmayan, deməli, qurumun statusu haqqında danışırlar. Onu da mən demişəm. Əgər kimsə bizim ərazimizdə yaşayan ermənilərə status vermək istəyirsə, mən etiraz eləmirəm. Amma öz ölkəsində onlar üçün yaxşı bir yer seçsin,
Bu yerler artık çoktan Ermeni diaspor tarafından zəbt edilib. Orada bir muhtariyet versin ya müstəqillik versin, ama Azerbaycan'da yok. Azerbaycan'da bu olmayacak. Kim ne deyirse desin. Ona göre məsləhət görürüm ki, bizi əsəbləşdirməmək üçün və münasibətlərimizi gərginləşdirməmək üçün nə status haqqında, nə münaqişə haqqında hər hansı bir açıqlama verilməsin. Veriləcəksə, cavablarını da alacaqlar. Cənab Prezident, mayın 8-də Şuşanın işğalı günü Ermənistanda bəzi iqtidar və müxalifət qüvvələri Şuşanın qaytarılmasıyla bağlı bəyanatlar verdilər və revanşist fikirlər səsləndirdilər. Siz dəfələrlə qeyd edibsiniz ki, əgər onlar revanşist addımlar haqqında düşünsələr, darmadağın ediləcəklər. Bu bəyanata münasibətinizi bilmək istərdik. Mənim sözüm yerindədir. Əgər onlar bu bəyanatlardan hansısa praktiki əməllərə keçsələr, dərhal məhv olunacaqlar. Heç kim onları müdafiə edə bilməz, heç kimə də bel bağlamasınlar. Onlar uzun illər öz dırnaq arası müzəffər və güclü ordusu ilə öyünürdülər. Ermənistanda nə güc var, nə iradə var, nə hər hansı bir mənəvi haqq var ki, revanşist fikirlərlə yaşasın. O onlar üçün özünə qəsddir. Və əgər bir də demək, biz hələ ki bu bəyanatları izləyirik Ermənistanda, həm iqtidar, həm müxalifət, demək olar ki, bütün siyasətlə məşğul olan ünsürlər Şuşanın qaytarılması ilə bağlı, Hadrutun qaytarılması ilə bağlı fikirlər səsləndirirlər. Biz hələ ki, təmkinli göstəririk, amma odla oynamasınlar. Onlar bizim yumruğumuzu görüblər, o yumruq yerindədir və heç kim bizim qabağımızda dura bilməz. Əgər zərrə qədər biz təhlükə görsək, zərrə qədər dərhal onları məhv edəcək. Elə yerindəcə məhv edəcək. Onlar da bunu bilirlər. Gücümüz də var, iradəmiz də var, cəsarətimiz də var. Yerindədir. Yumruq da yerindədir. Çox sağ olun, cənab prezident. Suallarınızı cavablandırdığınız üçün. Sağ olun. Sağ olun. Sağ olun. Mayın 10-da Prezident İlham Əliyevin Naxçıvan Muxtar Respublikasına səfəri başa çatdı.